əziyyət çəkirəm, çünki məndə varkoz xəstəliyi var. Mən şəhid anası olduğuma görə, mən yaşam fonda müraciət elədim, o da məni bura yöngördü. 2 saatdə mən əməliyyətə girdim. Hazırda Yaşad fondundan bizə müraciət eləmiş Vətən müharibəsi şəhidinin anasına hər iki aşağı ətrafın varikoz diaqnozu ilə kombinə edilmiş flebektomiya lazer ablyasiya üsulu ilə əməliyyatı icra etməyə başlamışıq. Gördüyünüz kimi Doppler müayinəsi olunandan sonra eyni zamanda əməliyyat daxilində də Dopplerin kontrolü altında yerli keyitmə üsulu ilə lazer ablasiya əməliyyatı həyata keçiriləcəkdir. Hal-hazırda 3 halqalı endovenoz lazer fibri saldıq böyük dəraltı veniyə. Bizim son metodik müalicələrdən biridir. İndi salmışıq böyük dəraltı veniyə, ölçürük önlü qovşaqdan. Hal-hazırda yerli anestesiya aparandan sonra da lazer ablasiya edirik və əməliyyatı bitiririk. Pasiyentimizə hər iki aşağı ətrafın varikoz xəstəliyi diaqnozundan planladığımız hər iki aşağı ətrafın böyük və kiçik dəraltı venoz sistemlərində lazer ablasiya üsulu ilə əməliyyat yerinə yetirdik. Əməliyyat uğurla nəticələndi. Birinci artıq sarğısını eləmişik. Xəstəmiz çıxışa hazırdır. İnşallah nəticəsi yüksək olacaq. Xəstəmiz bir saatdan sonra durub gəzirdi. Sadəcə biz xəstəmizi axşam sağlayıcı nəzərdə altında olsun və xəstə sağlıq olundu. Tam da şəkildə bir günə bilir. Özümü yaxşı hiss elədiyimə görə bir gün bıraxırlar məni. Hər birinə təşəkkür edirəm. Çox sağ olun. Allah razı olsun. Allah şəfa versin. Təşəkkür edirəm.